Səlam. Test aldı. Başlayaq. Hə. Salam, hər vaxtınız xeyir, hörmətli kolleqalar. Mənim deyirəm ki, hamınız eşidirsiniz. Onlayn toplanma olduğu üçün bəzi texniki səbəblər olsa, qabaqcadan sizdən üzr istəyirəm. Özümü təqdim edim. Mərkəzi klinikanın həkim nevroloqu Ramilə Qəhrəmanova ə 2006-cı ildən mərkəzi klinikada çalışıram. Həm stasionar, həm ambulator xəstələrə baxıram, EMG ilə məşğul oluram və bugünkü bu onlayn toplanmada sizinlə qısa da olsa, bir neçə xəstə də olsa öz təcrübəmlə bölüşmək, praktik təcrübəmlə bölüşmək istəyirdim, istədim, ist istədim bu gün. Deməli, ən aktual mövzu olan Ağrı haqqında bu gün sizinlə bölüşmək istəyirəm və təqdim edəcəyim xəstəliklər də xroniki ağrılardan, fibromialgiya ilə bağlı xəstələr olacaq. İlk öncə gəlin sizinlə ağrı barədə danışaq. Ağrı ümumiyyətlə nədir? Azərbaycanda və bütün dünyada həkimə müraciət olunan şikayətlərdən ən öndə gedəni ağrıdır. Yəni istər diqqət ağrı, istər ə, psixogen ağrı, hər nə səbəblə olursa olsun, ilk həkimə müraciət edilən şikayətlər arasında ən geniş yayılana ağrıdır. Ə, ağrı ümumiyyətlə nə deməkdir? İnsan üçün zəruri, xəbərdar edici bir xüsiyyətdir lakin bəzi hallarda bu ağrı hissiyatı öz xüsusiyyətini itirib, yəni xəbərdar edici xüsiyyətini itirib xroniki hala keçir və həyat keyfiyyətini azaldır, müalicəyə ehtiyacı olan sərbəst ağrı xəstəliyinə çevrilir. Ağrılar barədə əsasən xroniki ağrılar barədə danışmaq istəyirəm. Çünki kəskin ağrılarla ə, hər ixtisasın ə, həkimi məşğul olur. Ə, məsəl üçün baş ağrısı, ürək ağrısı, qarın boşluğundakı ağrı, ayaqda ağrı, beldə ağrı, cürbəcür ağrı səbəbləri var. Hər ə, ağrı ilə öz ixtisas həkimi məşğul olur. Lakin biz ə, ə, ayrıca ağrı xəstəliyinə çevrilən xroniki ağrı barədə əsasən danışacağıq ki, hansı ki Bununla bütün dünyada və ölkəmizdə nevroloqlar məşğul olur, əgər nevroloqlar kömək edə bilmirsə, alqoloqlar məşğul olur. Deməli, əsasən kəskin və xroniki ağrının fərqini sizə qısa təoları anlatmaq istəyirəm. Kəskin ağrı 3 aydan az davam edən ağrıdır. Xroniki ağrı isə artıq 3 aydan çox davam edən ağrıya deyilir keskin ağrısı ağrı qoruyucu bir mexanizm daşıyır. Yəni altında hər hansı bir aktiv proses biz aşkarlayırıq keskin ağrının. Xroniki ağrı isə heç bir yararı yoxdur. Beyin qabığının ağrıya olan belə deyək, ağrını inhibe eləmək, azaltmaq qabiliyyəti azalır azalır və heç bir yarası yoxdur bu ağrının nə xəstə üçün nə həkim üçün və hər hansı bir kəskin xəstəliyin sağalmasından sonra bədəndə qalan ağrıya biz xroniki ağrı deyirik. Ağrının disfunksional ağrının, yəni xroniki ağrının mexanizmindən bir az sizə danışmaq istəyirəm. Deməli, ağrıya nəzarətin itirilməsi nə deməkdir? Yəni beyin qabığı belə deyək, əvvəl hər bir ağrını öz xüsusiyyətinə görə dəyərləndirirdisə, artıq ağrıya ə qarşı qıcıq qabısını endirir və onu əvvəlki ağrı kimi dəyərləndirmir, ə, daha şiddətli ağrı kimi dəyərləndirir. Bu xroniki ağrının ə, yaranma mexanizmində olan nəzəriyyələrdən biridir. Digər nəzəriyyə nədir? E, periferik sinir ucları normal bir ağrını patoloji qıcıq kimi qəbul edib beyin qabığına ötürür və beləliklə əzələ spazmı, lokal iltihab periferik sinirlərin həddən çox qıcıqlanması, beyin qabığına həddən çox ağrı qıcıqlarının getməsi və beyin qabığının bu ağrıya nəzarətinin itirilməsi belə bir qüsurlu dövrən yaradır ki, bu da disfunksional, yəni xroniki ağrının yaranmasına səbəb olur. Mərkəzi sensitizasiya nədir? Yəni beyin qabığını ağrını inqidə etmə qabiliyyətinin itirilməsidir. Bura səbəb olan faktorlar var. Nəyə görə beyin qabığı ağrıya nəzarəti itirir? Stress, neurohumoral faktorlar, immun faktorlar, ə ağrısız qıcıqların ağrı kimi qəbul edilməsi, yəni kənardan hər hansı bir sinir biz qıcıq verir isə, onu beyin qabığı ağrı kimi qəbul edir və yaxud heç bir qəbul qıcıq olmadan spontan ağrının olması beyin qabığının ağrıya nəzarətinin itirilməsinə səbəb olur və xroniki ağrının ortaya çıxmasına gətirib çıxarır. Ağrının idarəsini pozan faktorlardan danışdıq. E, yəni buraiddi, neuro, e, endokrin faktorlar, e, genetika, diqqətin ağrıyacaq bölməsə, yəni xəstələr daim eyni nöqtədəki ağrıya cəlb elirlər diqqətlərini, e, həyecan, depressiya e, və yaxud e, yüngül bir ağrını şiddətləndirmək e, beyin qabığında artıq o ağrının idarə edilməsini pozur yəni ağrını xronikləşdirir, bayaq qeyd etdiyimiz kimi. Sizə xroniki ağrılardan danışmaq istədiyimi öncəsinə də qeyd etmişdim. Xroniki ağrılar yenə də bir daha nəzərinizə çatdırıram. Nevrolojiya aid olan ağrılar, xroniki günlük baş ağrısı var, xroniki bel ağrısı var, xroniki əzələ ağrıları var ki, bunlardan ən geniş yayılanı fibromialgiyadır. Fibromialgiya özü nə deməkdir? Bütün bədənə yayılmış əzələ ağrılarıdır və ağrılı nöqtələrlə xarakterizə olunan bir simptomatik kompleksdir. Və fibromialgiyası ağrısı olan, sindromu olan xəstələr üçün yuxu pozğunluğu, tez yorulma, psixovegetativ əlamətlər, depressiya, həyəcan xastır. Ə, və fibromialgiya xəstəliyi ilə qadınlar daha çox xəstələnirlər, orta yaşlı qadınlar daha çox xəstələnirlər. Son vaxtlar uşaqlarda da hətta bu xəstəlik rast gəlinməyə başlayır. Fibromialgiya xəstəliyinin belə deyək, e, praktikada e, ambulator olaraq, yəni xəstə ambulator olaraq həkimin yanında nə qədər vaxt keçirir. Maksimum bir xəstəyə ambulator olaraq yarım saat vaxt ayırırıq və bu yarım saat içində bu diaqnozun qoyulmağı elə də asan bir şey deyil və bir çox xəstəliklərlə bunu differensiasiya eləmək lazımdır. O, o səbəbdən mən bu gün fibromialgiya barədə sizinlə bölüşmək istədim ki, bəzi yanlışlıqlar ola bilər fibromialgiya diaqnozunun qoyulmasında. Fibromialgiyanı provokasiya edən faktorlar var. Yəni uzunmüddətli ağrının olması eyni nahiyədə, yəni beyin qabığına uzun müddət ağrı barədə məlumat gedir. Yəni beyin qabığı artıq o ağrıya nəzarəti itirir. E, travmalar, stresslər, fiziki aktivlik e, bu e, fibromiyalganın trigger faktorlarıdır, yəni provokasiya edən faktorlardır ə diaqnostik kriteriyaları fibromialgiyanın ağrı bir nahiyədə 3 aydan artıq qalmalıdır. Hansı ki bu həm də digər xroniki ağrılara xasdır. Xəstənin digər xəstəlikləri olmamalıdır. Digər revmatik xəstəliklərlə, paranoplastik xəstəliklərlə, regional myofasial sindromla bu xəstəlik differensiasiya olunmalıdır. 18 ağırlı nöqtədən 11-ində ağrı olmalıdır. Və fibraniyalgiyanın etiologiyası bəlli deyil. Etiologiyası bəlli deyil, lakin genetik meyllik burada son vaxt ki araştırmalarda məlum olub ki genetik meyllik çox önəm daşıyır. Ailədə bir neçə fərtdə bu ağrının, bu tipdə ağrıların olması və ə, sosial problemlər, depressiya, həycan, stress, fibromiyalqiyanın ortaya çıxmasına səbəb olur. Yəni etiologiyası tam bəlli olmasa da, ən azından araştırmalar gedir və biraz da patogenezindən patogenezindən danışmaq istəyirəm və əzələ strukturunun da, dəyişilməsindən danışmaq istəyirəm. Hesab olunur ki, fibromiyalgiya, yəni əzələlərin fibrozlaşması və bunun nəticəsində yaranan ağrı. Əzələlərin qırmızı lifli, elnazolaqlı əzələlərinin strukturu pozulur, yerinə fibroz toxuma yaranır və bu, bu fibroz toxumalar eyni səviyyədə uzun müddətli qaldıqdan sonra ə, hər xəstələr o nahiyələri masaj etməyə çalışdılar. Masajdan sonra bu fibroz daha da sərtləşir, ə, ağrı daha da şiddətlənir və gələcək ə, masajda, gələcək həmin nöqtələrə toxunanda daha sərt ə, toxunma, daha sərt masaj istəyirlər və beləliklə də şikayətlər daha da şiddətlənir. Ə, və fibromialgiya barədə dediyim kimi sizə bir çox maraqlı bir xəstə təqdim etmək istəyirəm deməli bildirdiyimiz kimi ən çox orta yaşlı qadınlarda bu xəstəlik rast gəlinirdi. Bizə 2 il əvvəl ambulator olaraq müraciət etmiş bir xanım xəstədən sizə danışmaq istəyirəm. 64-cü il təvəllüdlü xanımdır. 15 ildir bütün bədən əzələlərində daimi, sutqanın müəyyən saatlarında şiddətlənən ağrılardan əziyyət çəkdiyini şikayət edirdi və qeyd edək ki, fibromialgiya adlı xəstələrin elə ağrıları bu dövr ərzində gedir. 10-15 il arasında o xəstələr ağrılardan şikayət edirlər. Yanaşı xəstəmizin ruh düşkünlüyü, tez yorulması, kognitiv bəzi problemlər var idi, yuxu pozğunluğu, həyəcanı, baş ağrısı var idi və bütün bu illər ərzində xəstəmiz müxtəlif klinikalarda, müxtəlif müayinələrdən keçmiş, müxtəlif müalicələr almışdır, lakin heç fayda görmədiyini qeyd etmişdir. Və qeyd etdim ki, diaqnozunu heç xəstəyə dəyən olmamışdır. Müayinələrin nəticələri, xəstə özü qeyd edir ki, hamısı normal olsa da nəticədə də diaqnoz deyilmir və xəstəyə bəzi həkimlər sadə ağrı, kəskin ağrı müalicəsi yazmışlar. Heç dep, bəziləri depressiya kimi yanaşmış, bəziləri ümumiyyətlə simptomatik müalicə vermişdilər. Müalicə barədə sonra sizə məlumat verəcəm. Xəstəmizin klinikasına, somatikasına gəlincə Ümumi baxışda defisit görmədik. Dərisi dərhayıd orta nəmlikdə idi, qalınlaşma və sərtləşmə izlənmədi, halbuki differensiasiya elədiyimiz xəstəliklərdən fibromialgiya, reumatik xəstəliklər olur ki, hansı ki, dəri tutulumu ilə gedən reumatik xəstəliklər var. Bunlara sklerodermiya tipdə xəstəliklər aiddir. Yəni bu bunu biz ilk baxışda xəstəmizdə görmədik. Heç bir skelet patologiyası, xırda oynaqlarında əyilmə, yaxud böyük oynaqlarında ayılma, onurğada deformasiya izləmədik. Hərəkət bütün oynaqlarda qismən məhdudlaşma idi, lakin tam həcmdə də demək olardı. Hərəkət tam ağrısız idi bütün oynaqlarda. Arterial təzyiq yox idi, heç bildiyi kardiyak xəstəliyi, ürək xəstəliyi yox idi xəstənin. O pulsu normal, qan dozki səviyyəsi normal, tənəffüs sayı normal olaraq dəyərləndirildi xəstəmizdən. Qarın boşluğunda heç bir ağrısı olmadı. Heç bir şikayəti də yox idi. Muayene zamanı ağrı aşkarlamadıq. Ümumi ifrazat sistemində nəşkəti yox idi. Nə də biz muayenədə bir problem düşünmədik. Belə deyək, xəstəni bu şəkildə dəyərləndirdik və e, nevroloji statusuna keçdik. Xəstənin e, xırdalayacam, lakin öncədən deyim ki, ocaqlı nevroloji simptomatikası yox idi. E, xəstə huşu tam aydın, yaddaşında heç bir problem yox idi, depressiv idi, e, həyəcanlı idi e, və bəzən e, həddən çox şikayət etməyə meylli idi. Kəllə beyin tərəfli sinirlər tərəfindən heç bir patologiya yox idi. Aktiv hərəkətlər bildiyimiz kimi nevroloji statusda hər kəsin yoxladığı kimi aktiv hərəkətləri tam simmetrik idi, heç bir parez, plegiya yox idi. Lakin hərəkətləri, bütün hərəkətləri həvəssiz idi və xəstə xəstə ümumiyyətlə əzələləri ağrılı olduğu üçün aktiv hərəkətlərini etməməyə çalışırdı. Passiv hərəkət zamanı da nə tonus də problem izlənmədi, norma tonsu olaraq dəyərləndirildi. Refleksləri canlı, simmetrik, heç bir patoloji refleks xəstəndən izlənmədi. Hissiyatda dərin və səthi hissiyatda orqanik pozğunluq görmədik, lakin xəstə hər bir ağrını həddən çox şiddətli şəkildə qəbul eləyirdi, hiperalgeziya şəklində qəbul edirdi bildiyimiz kimi şəkildə qeyd etmişəm sizə trigger nöqtələri fibroniyologiyada çox əhəmilidir. Trigger nöqtələrinə əllədik boyun nahiyəsində, kürək, bel qollarda, ayaqlarda trigger nöqtələrini əllədik. Beyincik testləri mənfidir. Xəstə rombekdə normal dayanırdı, statikası pozulmamışdı. Yerişində heç bir problem izlənmirdi. Yəni ümumi olaraq xəstənin orqanik nevroloji patologiyasını görmədik laborator və instrumental analizlər. Nə üçün bizə lazımdır? Qeyd etdiyim kimi fibromialjiyağı xəstələr çox xəstəliklərindən differensiasiya olunmalıdır və burada bizim köməyimizə qan analizləri, qarın boşluğu, döşqəfəs muayenəsi, hətta bəzi hallarda MR şüpələnəriksə daha dəm təkmil müayinələrə ehtiyac duyub bilərik. Lakin e, hamımız həkimlik, praktik həkimlik və özəl xəstəxanalarda çalışan kolleqalarımız var. E, hər xəstə e, geniş e, belə deyək, e, müayinə planından keçə bilmir. E, bu səbəbdən biz bu xəstəmizi xəstənin imkanı çatdığı qədərində müayinə etdik və gördüyünüz kimi qeyd etdiyim kimi qanın ümumi analizini yoxladıq, heç bir patologiya aşkarlanmadı. Bəkimiyavi analizlərini yoxladıq. LDH, TSH, kreatinin, qaraciyər testləri, revmatik testlər, vitamin çatışmazlığı, bunların hamısını yoxladıq. Ciddi patologiya izlənmədi ə nə üçün bu testləri yoxladıq? Xəstədə revmatik problem ola bilərdi, fibromialgiya ilə qarışıq düşə bilərdi, paraneoplastik sindrom ola bilərdi. Yəni hər hansı bir onkologiyadan öncə bədənin reaksiyası ola bilərdi. Bunun üçün minimum bu qan analizlərini istedik. Tam qarın boşluğu ultrasəs müayinəsi, döş qəfəsi rentgen, minimal olaraq qarın boşluğunda, döş qəfəsində törəmə varmı, hər hansı bir patologiya varmı bunu yoxladıq və xəstənin ə, öz ə, istəyi ilə çünki xəstə 15 il idi, ağrıdan narahat idi, özü araşdırıb ə, indi də bildiyimiz kimi ə, internet dövrüdür, dövrüdür onlayn dövrdür, hər kəs öz xəstəyini araşdırmağa çalışır. Xəstənin öz təəkküdü ilə eməkətdi ki ona, o hesab eliyirdi ki, o problemi eməkədə tapılacaq. Eməkədə tam normal olaraq dəyərləndirildim və qeyd etdiyim kimi xəstədə bu olunan müayinələrdə heç bir patologiya aşkarlanmadı və biz xəstəyə fibromialgiya diaqnozu qoyduq və müalicə təyin etdik. Fibromialgiyaolu xəstələrin müalicəsindən biraz danışmaq istəyirəm və öz təcrübəmlə bölüşmək istəyirəm. Çünki ümumiyyətlə bütün xroniki ağrı müalicəsi bütün konfranslarda iştirak etdiyimiz bütün konfranslarda bizə biz onları duyuruq, eşidirik və kiminsə təcrübəsini eşidirik, yaxud elmi araşdırmaların nəticəsini görürük ki, xroniki ağrılar, fibromialgiyalar necə müalicə olunmalıdır. Lakin mən sizə öz təcrübəmdən demək istəyirəm ki, bu xəstəni hansı şəkildə müalicə etdik. Birincisi xəstəyə günününü düzgün bölməyə başa saldıq, yəni qeyri-medikamentoz müalicəni çünki xəstələr fibromialgiya xəstələri fiziki yüklənmədən şikayətləri artır. Ona görə onlara fiziki yükü gün ərzində bölməyi tövsiyə etdik. Yürüşləri məsləhət gördük. Yoqa tipdə dartılma hərəkətlərini, əzələnin yüklənmə verilmədən belə deyək, idmanlarını başa saldıq və hətta professionalla görüşməyini tövsiyə etdik. Və dərman müalicəsi başladıldı dərmo müalicəsi olaraq seçim olaraq biz selektiv noradrenalin və serotoninin rengibə edən preparatlardan danışmaq istəyirəm. Onlar bildiyimiz kimi xroniki ağrının müalicəsində önəmli yeri var. SNRI qrup dərmanlarının nəyə görə xəstədə Velaxin seçdik? 75 milliqramdan başladıq 150 milliqrama qalxdıq. Çünki xəstənin həm xroniki ağrısı var idi, Velaxin həm xroniki ağrısına fayda verəcəydi xəstənin, həm də yanaşı olaraq xəstə depressiv idi, hətta 15 ilin depressiyası var idi. Velaxin bildiyimiz kimi eyni zamanda depressiyaların müalicəsində çox geniş istifadə olunur. Bu səbəbdən Velaxini seçdik. Xəstələr daha yaxşı toler elədiyi üçün həm də preqa klinik xroniki ağrının müalicəsində vilaksinlə kombinasiya olaraq verildi və qanın ümumi vəbiyə kimyəvi analizində B12 və vitamin D çatışmazlığı gördüyümüz üçün onları da yükləmə dozasında verdik və xəstə 2 həftə sonra kontrola çağırıldı o hissəsini sizə qeyd edəcəm, lakin sizə bir məlumatı təcrübəmdən bölüşmək istəyirəm ki, xroniki ağrıların və fibromialgiyaların müalicəsində yanlışlıqlar. Yanlışlıqlar mən öz təcrübəmdən çıxartdığım nəticələri sizinlə bölüşürəm. Belə elmi araşdırma deyil, ya hardan soxuduğum məlumat deyil. Araşdırdığıma görə, öz araşdırdığıma görə Ə, xaricdə e, fibromialgiya xəstələri e, iki cür müalicə edirlər. Bir xroniki ağrı müalicəsi kimi, bir də kəskin ağrı kimi yanaşırlar. E, Miorelaksant verirlər o xəstələrə, qeyd steroid iltihab əleyhi preparatlar verilir. Amma mənim düşüncəmə görə kəskin ağrını bu cür müalicə etmək lazımdır və vaxtında müalicə etmək lazımdır ki, kəskin ağrının müddəti 3 ayı keçməsin ki, xroniki ağrıya keçməsin. Və xəstədə əgər uzunmüddətli illərin ağrısı varsa, yəni adı artıq qoyulub, altında yatan səbəb nə olursa olsun. Bu xroniki ağrıdırsa, onu artıq kəskin ağrı müalicəsi kimi müalicə etmək bizə heç nə verməyəcək. Biz sadəcə ona simptomatik, gündlük əzələbulsaldıcı veririk, ağrı kəsicidir. Qerosteroid iltihab əleyhi preparat nədir? Bir xüsusiyyəti də ağrı kəsicidir. Ağrı kəsicisi veririk, lakin xəstənin ağrısını müalicə etmirik qramki ağrılar. Bayaq sizə ağrının mexanizmini göstərəndə dedim. Nəyə görə yaranır? Həm periferik qıcıq olmadan ağrı ya, bədən ağrı hiss edir, əzələ və ya sinir ağrı hiss edir, yaxud da ki normal ağrını patoloji qıcıq kimi həmən sinir qəbul edir, beyin qabığına ötürür. Və beyin qabığı 3 aydan çox müddətdir bu ağrı qıcıqını qəbul elədikcə artıq ağrıya nəzarəti itirir və belə qüsurlu dövrən yaranır. Bu qüsurlu dövrəni də yalnız biz serotonin, noradrenalin dediyim kimi qaba bunlara təsir etməklə o qüsurlu dövrəni sındıra bilərik. Nəyinki gündəlik olaraq ona simptomatik müalicə verməklə. Onun üçün bunu sizinlə bölüşmək istədim. Bu mənim özgəldiyim nəticədir ə veloksin barədədim. Serotoninin və noradrenalininin qəriyə tutulmasını selektiv inhibitorudur, ikili təsirə malikdir və yüksə selektiv təsiri yoxdur. reseptorlara adrenergik, histaminerjik, muskarinik reseptorlara təsir etmir deyə xəstələr bunu rahatlıqla tolerə edə bilərlər deyə veloksini seçdik. normal ə sutqallıq dozası 75 mqd-dır. Normal orta terapevtik dozası, maksimum terapevtik dozası mən öz təcrübəmdə 250 mqd verirəm xəstələrə. Və xəstəmizin ə, bayaq sizə danışdığım xəstənin nəticəsi barədə bölüşmək istəyirəm. Əsas maraqlı hissəsi nəticə 6 aydan sonra başlayır bu xəstəmizin. Xəstə deməli 6 ayı göstərdiyim şəkildə müalicə aldı. Altayın tamamında preparatlar azaldı. Yalnız veralaxinlə davam etdik. Alqalooji müdaxiləyə ehtiyac qalmadı. Nə deməkdir? Biz e, e, alqalooji müdaxilə nə deməkdir? E, medikamentoz müalicədən, yəni dərman müalicəsindən əgər istədiyimiz effekti ala bilmiriksə, alqoloqun yardımından istifadə edirik. Yəni o fibroz gördüyümüz əzələlər trigger nöqtələr 18 nöqtədən 11-i misal üçün və daha ağrılı nöqtələr alqaloji müdaxilə ilə ağrısı götürülür. Bizim xəstəmizdə preparatlarla istədiyimiz effekti aldıq deyə alqaloji müdaxiləyə ehtiyac duymadıq. Lakin 6 aydan sonra dərman azaldılandan sonra 3 ay sonra xəstə təkrar ağrı, qarın boşluğunda kəskin ağrılarla müraciət etdi və biz xəstəmizi baxmayaraq ki, 6 ay əvvəl, 9 ay əvvəl müayinə etmişdik, qarın boşluğu, döş qəfəsi müayinəsini etmişdik, qan testlərini etmişdik. Orada heç bir patologiya görməmişdik. Baxmayaraq qarın boşluğundakı kəskin ağrı olduğu üçün biz xəstəyə təkrar qarın boşluğu müayinəsi etdik, sadə ultrasəs ilə başladıq ə şüpheli bir problem gördüyümüz üçün qarın boşluğunu kompüter tomoqrafiya etdik. Mədə altı vəzində neyroendokrin törəmə aşkar etdik. Neyroendokrin törəmə nə deməkdir? Bu törəmə həm serotoninin, həm noradrenalin, həm xromoqraninin ifraz edən bir törəmədir. Deməli biz bu törəməni aşkar edəndən sonra səssiz ki bütün dərmanları dayandırdıq və həmen törəməyə xarakter olan analizləri yoxladıq. PET-CT olundu, xəstə onkoloqa yönləndirildi, onkoloqun uyğun müalicəsini aldı və bax məaraq ki problemi həll olundu lakin xəstə yenə franqi ağrılarla əziyyət çəkirdi davam edirdi. Burada sizin nəzərinizi nəyə çatdırmaq istəyirəm? Deməli biz xəstəyə hər şeyi inkar edib Fibromialgiya diaqnozu qoymuşduq. Fibromialgiya diaqnozunun çətinliyi də ordan ibarə ordan irəli gəlir ki, xəstə statxionar xəstə deyil, ambulator xəstədir. Yarım saat ərzində ona diaqnoz qoyulmalıdır, təxminən yarım saat ərzində və bütün müayinələrini yoxlamışıq, differensiasiya eləmişik, xəstənin imkanı çatdığı qədər diferensiasiya etmişik, fibromialgiya diaqnozu qoymuşuq. Lakin burada 9 ay sonra xəstədə törəmə aşkarlandı. Biz burada səhv mi etmişik fibromialgiya diaqnozu qoymuşuq? Yoxsa bu törəmə xəstədə yenim yaranıb? Bu böyük bir sual doğurur. Lakin belə bir şey var, hamının təcrübəsində ola bilər. Bir neçə xroniki ağrı xəstədə eyni anda ola bilər. Məsələn, fibromialgiya, xroniki gündəlik baş ağrısı, xroniki bel ağrısı, xroniki ayaq ağrıları xəstədə eyni anda ola bilər. Və xroniki ağrı ilə yanaşı xəstədə kəskin hər hansı bir başqa ağrı da ola bilər. O demək deyil ki, xəstənin fibromialgiyası varsa, başqa bir kəskin ağrısı olmamalıdır. Ə, yəni burada bir neçə cür düşünmək olar. Əgər suallarınız olsa, birlikdə müzakirə edərik bunu. Lakin mən hesab etdim ki, bu xəstə ilə bağlı mən ona doğru yanaşmışdım. 15 il ərzində heç bir müalicədən fayda görmədiyi halda, bizim 6 aylıq müalicəmizdən tam fayda gördü. Bu 6 aydan 3 ay sonra kəskin problem ortaya çıxdı. O problemi həll olundu və xəstə yenə də xroniki ağrısı ilə əziyyət çəkir. Çünki xəstənin törəməsi serotonin ifraz etdiyi üçün biz ona artıq antidepresant verə bilmirik və xəstə digər yollarla çalışırıq onun xroniki ağrılarını müalicə edək. Bu qədər. Bununla bağlı sizin suallarınızı gözləyəcəm. Bir xəstəni də sizə təqdim etmək istəyirəm ə deməli bunu şifahi şəkildə sizə deyəcəm. Xəstəmiz 40 yaşlıq xəstə qadın xəstə idi yenə. Şikayəti bütün bədəndə olan ağrılardan idi. Burada ikili xroniki ağrıdan danışacağam sizə. Xəstənin həm oynaq ağrıları var idi, həm də əzələ ağrıları var idi, trigger nöqtələri var idi ə 3 il ərzində 3 il əvvəl buna diaqnoz qoyulub ki, səndə reumatik problem var və reumatik xəstəlik müalicəsini alır xəstə. Həm ə, MPVS alır, qeyri-steroid iltəb əleyh dərmanı alır, həm steroidini alır, müəyyən və vaxtlarda hətta kimya terapiyasını da alıb sonra öz qərar verib ki, özünün ə, tibbi biliyi var idi, özü qərar verib ki, kimya müalicə almaq istəmirəm dən qayıdıb steroid müalicəyə. Lakin xəstənin ə, reumatik testləri düzəlsə də ağrıları keçmir. E, deməli burada mən necə düşündüm? Xəstənin həm reumatik ə, digər xəstəlikləri var, həm də fibromialgiyası var. Və ə, xəstəyə reumatik müalicəsi ilə yanaşı fibromialgiya müalicəsini verdik, xankı ağrı müalicəsini verdik və xəstədə ə, Hmm, belə deyək müsbət e, dinamika əldə etdik və xəstənin müayinəsindən qeyd etmək istəyirəm, laborator və instrumental müayinələrinə. Mənə müraciət etdikdə artıq xəstə reumatik müalicə aldığı üçün bütün reumatik testləri norma daxilində görsənibdi. və əlində artıq bütün onurğasının və böyük oynaqlarının MRT maqnit rezonans tomoqrafiya müayinəsi var idi. Orda diqqətə məncəl belədir. Xəstəyə bakteriyof xəstəliyi deyilmişdi, lakin xəstədə e, onurğada MRT müayinəsində bu problemlər görsənmişdi. Burada da sual ortaya çıxır ki, xəstədə həqiqətən mi revmatik xəstəlik olub e, və doğru müalicəni alır? Çünki 3 il revmatik müalicəsi almağına baxmayaraq e, ağrıları keçməmişdi bu da bir maraqlı xəstə idi. 6 ay müddətində xroniki ağrı müalicəsi verildi. Ə, lakin ə, biz bu xəstədə antidepresant, yəni veloksini dayandıra bilmədik, çünki xəstənin yanaşı olaraq depressiyası var idi, həyəcanı var idi, problemləri var idi. Ona görə məcbur veloksinlə davam etdik. Ə, bir xəstədə sizə qeyd etmək istəyirəm, xroniki bel ağrısı ilə ə bayaq qeyd etdiyim kimi deməli hər hansı bir ağrı, kəskin ağrı altında yatan aktiv proses sağaldıqdan sonra 3 ay keçdikdən sonra xəstənin ağrısı davam edirsə buna xroniki bel ağrısı deyirik. Xəstənin müayinəsində ə nə görürük? Bel ağrısı olanda biz sözsüz ki aşağı ətrafları mayinə edirik. Heç bir nevroloji defisiti yoxdur. Xəstənin Laseq-i mənfidir, yəni davtılma testləri mənfidir. Refleksləri canlıdır, simmetrikdir. Hissiyat pozğunluğu yoxdur. Radikulyar tipdə, nə naqil tipdə hissiyat pozğunluğu yoxdur. Ə, və bel fəqərələrinin MRT müayinəsində 3 millilik L4 L5 səviyyəsində protrudiyası vardır. Lakin xəstədə əgər bu protrudiya varsa, 3-5 gün ağrısı olar, kəskin ağrısı, kəskin ağrı müalicəsi verərik. Xəstə düzgün həyat tərzi ilə başa salarıq, ağrısı keçər. Xəstə artıq 3 aydan uzun müddətdir ağrı ilə müraciət edir həkimlərə, müxtəlif həkimlərə və hər kəs də bu protrudiyanı görür təkrar olaraq ə, kəskin ağrı müalicəsi verir. Lakin ə, burada biz gördük ki, xəstə bir neçə dəfə təkrar-təkrar kəskin müalicə ə, bel ağrısı, müalicəsi ağrısının müalicəsinə almasına baxmayaraq, ağrıları davam edir və xəstəyə xroniki bel ağrısı diaqnozu qoyduq. Antidepressant SSRI qrupuna Veloxin və Pregabalin verərək ağrılarını dayandırdıq ə suallarınızı gözləyirəm. Mən e, yəni sizinlə bölüşdüm və düşünürəm ki, kifayət qədər e, mürəkkəb, diferensiasiyası çətin e, xəstəlik düşünürəm ki, bölüşdüm. Nə sualınız varsa, suallarınızı gözləyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. dan baxın. Hə. Sən. Bunca, daha osonla istifadə edə biləcəksiniz. Eee, ayə. Eee, sonra da da sizinlə görüşüb son. Uhum. Əgər suallarınız yoxdursa, bu bu hal-hazırkı onlayn bizim vebinarımızda müraciətiniz, sualınız yoxdursa, sonradan da kontakt yaradıb suallarınızı verə bilərsiniz və ya təcrübə mübadiləsi edə bilərik. Bəli və bu bizim vebinarımız YouTube-da qalacaq. Təkrar kim baxa bilməyibsə yaxud nəsə maraqlandırırsa təkrar baxa bilərsiniz. Diqqətiniz üçün bir daha təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.